Pakistanlı həkim İhsan Hüseyni etdiyi böyük xidmətlərə görə mükafat almaq üçün beynəlxalq bir konfransa gedirdi. Günlərin bir günü belə səfərlərdən birini edəcəydi. Təyyarəyə minir. Ancaq havada yaranmış bir problem və ildırım vurması nəticəsində təyyarə ən yaxın hava limanına enmək məsuliyyətində qalır. Bir sonrakı təyyarə 16 saat sonra qalxacaqdı əsəbləşir və o konfransda mütləq iştirak etməyim lazımdır. 16 saat gözləyə bilmərəm deyə öz etirazını bildirir. Hava limanından vəzifəli şəxsləri onun gedəcəyi şəhərin 6 saat uzadlıqda olduğunu və istəyərsə bir maşın kirayə götürərək gedə biləcəyini söyləyiblər. Həkim Şan tələsik bir maşın kirayələyib yola çıxır. Amma bu səfər də Yolda yağan şiddətli yağış göz gözü görməz hala gətirir və yolda yaranan sel suları yolu gedilməz vəziyyətə salır. Yol kənarında köhnə bir evin qapısını döyüb tələsik içəri girir. Evin içərisində yaşlı bir qadın oturmuşdu. Tələsik ona "Telefonu verə bilərsinizmi? Zəng etməyim lazımdır." dediyi zaman qadın təbəssüm edərək deyir ki, "Görmürsənmi övladım, nə telefonu?" Burada nə telefon, nə də elektrik var. Keç bir az dinlən, yemək ye, çay iç. Sonra düşünərsən bu işlər haqqında. Adam çaresiz halda qalaraq bir az isinir, yemək yeyir və çayını udumlayarkən yaşlı qadın namaz qılıb uzun-uzun dualar edirdi. Diqqətlə baxdığında qadının bir beşiyi yerlədiyini və beşikdə çox kiçik bir körpənin hərəkətsiz dayandığını görürsən. Bu körpə kimindir, ana can? Xeyirdir, bu qədər çox ağlayaraq dua etdin. Yaşlı qadın həm anası, həm də atasından yetim olan nəvəmdir. Ağır xəstəliyi var. Bölgedəki heç bir həkim çarəsini tapa bilməmişdir. İshan Hüseynli adlı bir həkim var. Çarəsi ondadır dedilər. Ancaq çox uzaqda olduğu üçün bir neçə gündür Allah'a dua edirəm ki, Allah bu körpənin işini asanlaşdırsan. Bu zaman həkim Hüseyni ağlayaraq deyir ki, qalxanacan. Allah sənin duanı qəbul etmişdir. Sənin duan ildırım var çaxtırıb təyyarəni yerə endirdi. Yolları sellərə qarq edib sonunda məni sizə çatdırdı. Həkim İshan Hüseyni mən özüməm. Allahın qullarına beləcə istəyini çatdıracağına ürəkdən iman etdim. 40 yollar bağlansa belə yeri göyü yaradana sığınan ondan ümidini kəsmə.